Salam dostlar, hər vaxtınız xeyir. Bugün sizlərlə ASP.NET Core-da partial view-ların istifadəsinə baxacağıq. Deməli, biz normalda Movie Web Application-a baxırdıq. Burada movie-ləri üzərində biz CRUD əməliyyatlarını yerinə yetirə bilirdik. İndi məsələ nədən ibarətdir? Bizim individual səhifələrimiz var. Məsələn, index səhifəmizdə movie-lərin siyahısını göstərə bilirik. Edit səhifəsində edit belə deyək ki, formunu göstəririk. Detail səhifəsində detallarımızı göstəririk və s. Partial view deyəndə nəyi nəzərdə tuturuq? Məsələn, biz gəlib application-ımıza baxsaq, biz görürük ki, burada bizim view-larımız var. Məsələn, create, delete, details, edit və index adında və bir neçə dənə altdan xətlə başlayan view-larımız var. Bunlar haqqında öncəki dərslərdə danışmışdıq. Bunlar əsasən ya layoutlardır, ya da partial view-lardır altdan xətlə başlayanlar. Layout dediyimiz nədir? Səhifəmizin mock-up-ı. Yəni, bax, gəlirik bura, bax, görürsünüz, burada header-ımız var, burada footer-imiz var, bu içəri hissədə content. Bax, bu, belə deyək ki, o struktura deyirik layout. Bax, gəldik bura. Görürsünüz mü? Bax, burada bizim movie web application-ımız var, header-ımız var, body-imiz var, footer-ımız var. Hansı hissəyə ki biz istəyirik ki hər bir səhifə öz kontentini yükləsin, belə deyək. Bura deyirik render body. Render body artıq belə deyək ki crit səhifəsinin kontenti gəlir daxil olur layoutun bu hissəsinə, crit səhifəsinə gedəndə. Ona görə biz crit eləyəndə bir strukturdan əlavə crit səhifəsinin də, məsələn, crit səhifəsinizdə öz kontentini görürük. İndi burada məsələ nədən ibarət? Tutaq ki, biz bu crit səhifəsini müxtəlif yerlərdə istifadə eləyəcəyik və yaxud da ki, bir dənə böyük həcmli CSHTML faili deyil, kiçik-kiçik faillar eləyirik ki, asanlıqla idarə eləyə bilək. Bunda biz istifadə eləyə bilərik partial view-lardan. Məsələn, misal olaraq nəyi göstərə bilərik? Bax, məsələn, gəlirik layout CSHTML failinin içərisinə. Görürük ki, burada bizim bir dənə navbarımız var. Yəni, menu barımız var. Biz istəyirik ki, bunu ayrıca bir fayla keçirdək, ancaq burada istifadə eləyək. Bunu necə eləyə bilərik? Bax, məsələn, gəlirik bura, share-də add deyirik. Burada razor partial view deyirik. Okey, gəlirik burada. Bunlar əsasən başlayır altdan xətlə, istənilən bir şeylə başlaya bilər, amma yəni, belə deyək, geniş yayılmış praktika odur ki, bu başlasın altdan xətlə. Menu bar deyirik. Və add deyirik. Bu Razer səhifələrimizə gəlsə görürük ki, bunlar page direktivi ilə başlayır. Ancaq bu partial view-lar belə başlamır. Bu, yəni page direktivi olmur burada. Belə deyək ki, bu səhifənin müəyyən hissəsini təşkil edir. İndi biz gəlirik, məsələn, layout CSHTML failinin içərisinə. Bizim istədiyimiz hansıdır? Bax, bu hissədir, da nav hissəsidir. Aydındır. Bunu buradan cut eləyirik, gətiririk, bizə model lazım deyil, çünki burada model istifadə eləməyəcəyik, modelli nümunəyə isə ümumiyyətlə baxacaq. Bax, gəlib bunu yerləşdiririk bura, bu olur artıq ayrıca bir səhifədə, düzdür mü? İndi bizə lazımdır ki, bunu layout səhifəsinin içərisinə, belə deyək ki, insert eləyək, qoyaq. Bunun üçün müxtəlif yolları var, məsələn, biz partial tag helper istifadə eləyə bilərik. Name deyirik, name-ə nə qoya bilərik? Məsələn, menu bar deyə bilərik. Bir yol budur, məsələn, bunu save eləsək, stop yenidən start eləsək. Okey, gəlirik bura, bax, görürsünüz, səhifəmiz əvvəlki halında işləyir. Ancaq bizim üstünlüyümüz nədə oldu? Biz böyük səhifələri kiçik-kiçik səhifələrə bölüb, sabah problem olunda da o səhifəyə birbaşa fokuslana bilərik. Və yaxud bunu digər yolla necə çağıra bilərik? Bunu biz Razer səhifələrdə C# kodunu necə yazırdıq? Ət işarəsi qoyuruq. Bundan sonra HTML nöqtə bizim daha doğrusu partial async var. Yəni burada partial da var, render partial da var. Demək olar ki, eyni işlər görür, ikisindən birini istifadə edə bilərsiniz. Bunların çalışmaq lazımdır ki, həmişə asinxron variantlarını istifadə eləyək. Çünki sinxron variantları bir növbəti versiyalarda böyük ehtimalla yığışdırılacaq. Partial async deyirik və burada biz yenidən partial view-umuzun adını veririk. Bu şəkildə run eləyək bunu. Baxaq görə yenə eyni nəticəni ala bilirik yoxsa yox.
Gəlirik bura. Aha, burada görürsünüz qəribə bir error çıxır. Bu nədəndir? Çünki bu asinxron koddur. Biz bunu await eləməmişik. Deməli gəlirik bura. Deməli asinxron koddur deyən bunu await html.partialasync deyə çağırırıq. Bu bir variantdır. İkinci variant odur ki, biz artıq bu səhifəyə həm də data ötürmək istəyirik. Bunu necə eləyə bilərik? Məsələn, tutaq ki, bizim detail səhifəmiz var idi. Gəlirəm detail səhifəmizə. Bunu bir dənə refresh eləyək. Bunu refresh işə yaramayacaq. Bir dənə stop, start eləyək. Okey, hal-hazırda bu düzəlmiş olmalıdır. Okey, gəlirik movie-lərə. Movie-lərin detailsinə giririk. Bax, bizdə görürsünüz, bu səhifəmiz var. Tutaq ki, biz bu movie-nin detallarına baxma hissəni müxtəlif yerlərdə istifadə eləyəcəyik. İstəyirik ki, bunu ayrıca komponentə çıxardaq. Bu komponent bizdən nə tələb eləyəcək? Movie-nin bir instansını alıb, belə bir görünüşü ortaya çıxartmalıdır. Ona görə biz necə eləyə bilərik? Gəlirik bura, movie-lərə. Deyirik, add deyirik. Yenə partial view əlavə edirik. Deyək ki, movie details olsun. Okay. Add deyirik, bu qitə əlavə edim, etməyim deyə soruşur. İndi biz bax, bu details pəncərəsindən nə edirik? Bax, bizə bu hissə lazımdır da əsasən. Bax, bu hissə tam lazımdırmı? Tamam, gəl elə bu hissəni tam kopyalayaq. Bunu buradan kəsirəm. Gətirib atıram movie details səhifəsinin içərisinə, yəni partial view-sunun içərisinə. Artıq burada gəlib baxırıq ki, details-də bizim modelimiz nə idi? Details model. Eyni modeli burada ötürməliyik. Çünki bu partial view da bizdən bu modeli istəyir. Artıq bu şəkildə data ötürə bilirik. İndi gəlirik bura. Hara gəlirik? Deməli, detail səhifəmizə. İndi burada deməli nə etməliyik? Deyirik ki, html.partialasync. Bura nə deyirik? Movie details və bir də burada burada bunun adını səhv qoymuşuq. Gəlin bunu rename eləyək. Movie details deyirik buna. OK deyirik. Gəlirik detail səhifəsinə. Movie details və bir də burada nəyə ötürürük? Biz bura modeli ötürməliyik. Çünki bu artıq bizdən data istəyir. Yəni biz bunu ötürməsək, hal-hazırda error ala bilərik. Bu şəkildə save eləyirik. Yenidən run eləyirik. OK. Hal-hazırda gəlirik movie-yə. Gəlirik detail səhifəsinə. Okey, yenə yadımızdan çıxdı, üzürlü sayın. Deməli, bunu biz həmişə await qoyuruq. Await qoymayanda belə bir error olur. Çünki bu asinxron koddur. Biz bunu await eləməliyik ki, düzgün nəticə alaq. Okey. Bu şəkildə artıq səhifəmiz görsənir. Yəni, partial view-lar deyəndə bunu nəzərdə tuturuq. İndi daha detallı məlumatı hardan öyrənə bilərsiniz? ASP.NET Core-un biz əvvəllərdə danışmışdıq ki, dokumentasiyası kifayət qədər genişdir. Məsələn, burada partial view-lara gəlib baxsaz, partial view-lar nə vaxt istifadə edə bilərik? Böyük səhifələri kiçik-kiçik səhifələrə bölmək üçün. Məsələn, biz istəmirik ki, Lite faylını tamamilə hər şeyi ataq ora. Biz istəyirik ki, balaca-balaca, belə deyək, məntiqi bir komponentlər düzəldək, view-lar düzəldək, partial view-lar şəklində və onları, belə deyək ki, Lite-un içərisinə qoyaq. Və bir də nə zaman istifadə edə bilirik? Tutaq ki, bu komponenti, məsələn, bu details-i deyək, biz bunu bir neçə yerdə istifadə edəcəyik. İndi biz sadə misalların üzərindən gedirik deyə, bəlkə burada görsən bir, indi böyük həcmli belə deyək, nümunə yazıb orada bunu istifadə edəcəyik. Əgər bu səhifə mənə bir çox yerlərdə lazımdırsa, mən hər dəfə eyni kod parçasını təkrar-təkrar yazana qədər gəlirəm burada bir dənə movie details səhifəsi yazıram, partial view-su yazıram ki, hansı ki məndə model olaraq details modeli qəbul eləyir və bu mənə həmin səhifəni hazır olaraq verir və istənilən yerdən sadəcə bu sətiri çağırmaqla mən həmin səhifəni ekranımda göstərmiş ola bilirəm.
Aydındır mı? İndi partial view'lar haqqında başqa burada nəyi oxuya bilərsiniz? Partial view'lar necə declare olunur? Backend kodundan partial view'nu necə qaytara bilərik və s. Bu partial view'nun render olunması da bunlar haqqında danışdıq. Məsələn, bu şəkildə olanda o partial view'nu bütün folderlərin altında axtarır. Yox, uzantı ilə birgə versəz, yalnız eyni folderdə atırır. Və yaxud birbaşa istənilən folderdən referans eləyə bilərsiniz və s. Bu şəkildə fərqli alternativlər var. Sinxron variantlar, asinxron variantlarla. Buradan da, yəni gördüyünüz kimi, sinxron variantları istifadə eləməyin deyir. Niyə? Çünki bir çox, yəni sonraki versiyalarda bunun qaldırılmaq ehtimalı çoxdur. Yəni ona görə həmişə ümumiyyətlə asinxron kodlardan istifadə eləmək lazımdır. İndi partial view'ları hər şeydə istifadə eləmək olar mı? Yox. Məsələn, deyək ki, siz bir komponent düzəltmək istəyirsiniz. Biz hal-hazırda düzəltdiyimiz komponentdən necə oldu? Biz hazır modeli alıb bu komponentin içərisinə ötürürük. Yox, əgər istəyirsiniz ki, bu komponent özü getsin verilənlər bazasından nəyisə gətirsin, özü özünü belə deyək ki, render eləsin və s. Bunu partial view'da eləmək məsləhət görülmür və partial view bunun üçün nəzərdə tutulmayıb. Bunun üçün ASP.NET Core'da view komponent var ki, biz bir sonraki dərsdə view komponentlər haqqında danışacağıq.